Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxırsınız. Meymun çiçəyi heç vaxt pandemiyaya çevrilməyəcək. Baxaq görək üstün rəsmisi nəyə əsaslanıb bu qədər qəti şəkildə açıqlama verir? Mpox yeni pandemiya deyil və dayandırıla bilər. Ümumdünya Səhiyyə Təşkilatı ekspertinin fikrincə, səhiyyə işçiləri Mpox virusunun yayılmasına necə nəzarət edəcəyini açıq şəkildə bildiyi üçün bu yeni pandemiya deyil. Virusun yeni variantı və qlobal həyəcanla bağlı real narahatlıqlara baxmayaraq, Avropa üzrə regional direktor Dr. Hans Klug jurnalistlərə biz birlikdə Mpox virusu ilə mübarizə apara bilərik və etməliyik deyib. Həkimlər ümumi əhali üçün riskin az olduğunu və Avropa regionunda karantin tətbiq etməyə ehtiyac olmadığını vurğulayıb. Onlar kütləvi peyvənd etməyi deyil, ən çox risk altında olan qruplar üçün epidemiya şəraitində istifadə etməyi məsləhət görüb. Aldığınız uşaq qidalarında həqiqətən mi süni şəkər və yaxud da kimyəvi maddələr yoxdur? Bundan əminsinizmi? Xüsusilə uşaq pürələrində kifayət qədər uşaqların sağlamlığına ziyan olan maddələr var. Bunu alimlər iddia edir. Birlikdə baxaq. Supermarketlərdə satılan uşaq qidalarının tərkibində həddindən artıq şəkər və duz olduğu müəyyən edilib. Aparılan araşdırmaya görə Amerika Birləşmiş Ştatında 6-36 aylıq uşaqlar üçün satılan 651 qida məhsulunun 60%-nin Ümumdünya Səhiyyə Təşkilatının körpələr üçün tövsiyə etdiyi qidalanma qaydalarına uyğun olmadığı müəyyən edilib. Qidalanma üzrə professor və tədqiqatın müəllifi Elizabeth Dunford bildirib ki, uşaq pürelərinin 1/4-nin tərkibində gizli dadlandırıcılar var və 44% ümumi şəkər tərkibinə görə Ümumdünya Səhiyyə Təşkilatının təlimatlarını üstələyir. Mütəxəssislərin sözlərinə görə bu qida əlavələri narahatlıq doğurur. Uşaqlar çeynəməyi öyrənməlidir. Ona görə də püre halına salınmış şirinləşdirilmiş yeməklərdən daha çox adi meyvələr yeməyə üstünlük verilməlidir. Dünyada ilk dəfə ağciyər əleyhinə vaksin bir neçə ölkədə sınağa başladı. Gözümüz aydın olsun. Dünyanın ilk mRNA ağciyər xərçənginə qarşı peyvəndi Türkiyədə daxil olmaqla 7 ölkədə xəstələr üzərində sınaqdan keçirilməyə başlanılıb. Mütəxəssislər bu peyvəndi minlərlə insanın həyatını xilas etmək potensialını təməl qoyma kimi xarakterizə edir. Ağciyər xərçəngi dünyada xərçəng ölümlərinin ən çox görülən səbəbi kimi tanınır və hər il təxminən 1,8 milyon insanın ölümünə səbəb olur. Xüsusilə şişlərin yayıldığı inkişaf etmiş mərhələlərdə sağ qalma nisbətləri olduqca aşağıdır. İndi mütəxəssislər bədəndə xərçəng hüceyrələrini tapıb öldürməyi və onların geri qayıtmasının qarşısını alan yeni peyvəndi sınaqdan keçirir. BNT-116 kimi tanınan və BioNTech tərəfindən istehsal olunan bu peyvənd, ağciyər xərçənginin ən çox yayılmış növü olan kiçik hüceyrəli olmayan ağciyər xərçəngini müalicə etmək üçün nəzərdə tutulub. Yay aylarında hava istidirsə, şirin içki, qazlı içki içmək lazım deyil, sadə su içmək lazımdır. Qazlı içkilərin tərkibində nələrin olduğunu bilsəniz, ümumiyyətlə, heç vaxt bu rəngli qazlı içkilərdən istifadə eləməzsiniz, deyir alimlər. Baxaq görək, niyə? Mövsümü normaları aşan isti hava ilə əlaqədar şirin içkilərin tələbatı getdikcə artır. Ümumdünya Səhiyyə Təşkilatı sağlam insanın gündəlik sadə şəkər qəbulunun 50 qram olduğunu qeyd edib. Halbuki bir çox ölkələrdə şəkər istehlakı bu rəqəmdən 3 dəfə çoxdur və 150 qram təşkil edir. Dünyada yüzlərlə insan obezdən əziyyət çəkir. Bu rəqəmin 60%-ni 18 yaşa qədər gənclər təşkil edir. Tədqiqatlar göstərir ki, həddindən artıq şəkər istehlakı diş çürüməsi, piylənmə, ürək damar xəstəliyi, İkinci tip diabet, metabolik sindrom və qaraciyər pillənməsi xəstəliyi riskinin artmasına səbəb olur. Mütəxəssislər qablaşdırılmış içkiləri alternativ olaraq mümkün qədər sudan istifadə etməyi məsləhət görür. Su içməyi sevməyənlər suya biraz dad vermək üçün darçın, zəncəfil və bir ovuc doğranmış xiyar əlavə edə bilər deyə alimlər bildirir. Pensiya yaşlarında uşaqlarına yük olmamaq üçün bu qocalar cinayət törədirlər və nəticədə çox bahalı qocalar evlərinə yox,
həbsxanaya gedirlər və orada pulsuz yemək və qalmaq yerləri olur. Həqiqətən də faciəvidir. 21-ci əsrdə övladlar valideynlərinə baxmaq istəmir. Daha doğrusu dövr elə çətinləşib ki, 21-ci əsrdə uşaqlar özlərini güclə saxlayır. Nəinki valideynlərini və bunun da fəsadları göz önündədir. Qocalar evinə getməkdənsə həbsxanada yaşamağı seçir, yaşlılar. Yaponiyada son 20 ildə yaşlı insanlar tərəfindən törədilən xırda cinayətlərdə kəskin artım müşahidə olunub. Bu, 126 milyonluq Yaponiya əhalisinin təxminən 27%-ni 65 yaşdan yuxarı insanlar təşkil edir. Onların bir çoxu pensiyanın azlığı və iş perspektivlərinin olmaması səbəbindən özünü təmin edə bilmir. Bəziləri tənha, kasıb və azadlıqda çətin həyatdan qaçmağın yeganə yolunu cinayət etməkdə görür. Ənənəvi olaraq Yapon ailələrində uşaqlar qocalara baxırdılar. Lakin son illərdə gənclər getdikcə daha çox əyalətləri tərk edərək, valideynlərini tək və yoxsulluq içində qoyub iş tapa biləcəkləri böyük şəhərlərə köçür. Pensiyaçılar isə övladlarına yük olmaq istəmir və hesab edir ki, dolana bilmirlərsə həbsxanaya düşməlidirlər. Nə vaxtsa bu xəbəri verəcəyim ağlımdan keçməzdi, amma sən demə kompüter oyunları insan psixikasına müsbət təsir edir. Yaponiyalı alimlərin qeyri-adi və maraqlı araşdırmasına baxaq. Yaponiyada Nintendo və PlayStation cihazları ilə video oyunların insanların rifahını necə təsir etdiyinə dair təbii təcrübə keçirilib. Aparılan böyük araşdırmaya görə, video oyunlar psixi sağlamlığımız üçün yaxşı ola bilər. Tədqiqatçılar ümumilikdə 98 min insan, o cümlədən lotariyada iştirak edən təxminən 8200 nəfər arasında sorğu keçirib. Sorğu nəticəsində məlum olub ki, video oyunları almaq insanların psixoloji gərginliyini azaldır və onların həyatdan məmnunluğunu artırır. Xüsusilə COVID-19 pandemiyası zamanı ilk aylarda insanların daha zəif psixi sağlamlıqları olduğu üçün, sosiallaşa və hobbi ilə məşğul ola bilmədikləri üçün bu onlara kömək edirdi. Tədqiqatçılar bunu sübut kimi təqdim edib. PlayStation cihazları oğlan və kişilərdən əlavə qızlara və qadınlara da təsir etdiyi aşkar edilib. Mütəxəssislərin fikrincə bu araşdırma kompüter oyunlarına baxış tərsini dəyişəcək. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında da maraqlı səhiyyə xəbərlərini oxumağı unutmayın. Eyni zamanda xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.